Balakəndə KOP dostu fəaliyyətə başlayıb. KOP dostu Balakənd və ətraf rayonlarda yeni KOP subyektlərinin yaranmasına və biznesin inkişafına, sahibkarların investisiya təşəbbüslərinin reallaşdırılmasına, maraqlarının müdafiəsinə dəstək göstərəcək biznes fəaliyyəti barədə məlumatlandıracaq. Balakəndə KOP dostunun fəaliyyətə başlaması ilə əlaqədar bugün Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin və Rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə sahibkarlarla görüş keçirilib. Aidiyyəti dövlət qurumlarının nümayəndələrinin və sahibkarların iştirakı ilə keçirilən tədbirdə sahibkarların biznesin qurulması və inkişaf etdirilməsi sahəsində ehtiyaclarına dair fikir və təklifləri dinlənilib. Dövlət dəstəyi mexanizmləri, o cümlədən KOPYA-nın dəstəyi və xidmətləri barədə məlumat verilib, onları maraqlandıran suallar cavablandırılıb. Sonra Balakənd KOP dostu rayonun biznes ictimai fəaliyyətinə təqdim edilib. Sahibkarlar KOP dostunun fəaliyyət göstərəcəyi ofislə tanış olublar. Bu iqtisadi zonanı götürsək, Şəkiz Zaqatalanı artıq 4-cü KOP dostu şəbəkəsidir. KOP dostunun əsas vəzifəsi xüsusilə regionlarda, ucqar yerlərdə, həmçinin kəndlərdə sahibkarların yanında olmaqdır, onların problemlərini həll etməkdir. Və bugün biz həmçinin sahibkarlara öz xidmətlərimizdən danışdıq. Çünki əminəm ki, ünsiyyət çox vacibdir. Ona görə biz silsilə səfərlərimizi rayonlara, regionlara edirik ki, sahibkarlarla ünsiyyətdə olaq və onlara öz xidmətlərimizi düzgün çatdıraq. Çünki məlumat səviyyəsini də artırmalıyıq ki, sahibkarlarda məlumatlılıq düzgün olsun. Xüsusilə KOP inkişaf mərkəzlərimiz vasitəsilə də harada ki, biz bilik və bacarıqların artırılması istiqamətində sahibkarlar ünsiyyətdəyik. Əminəm ki, bu iki şəbəkə sahibkarlarla düzgün ünsiyyət qurmağa bizə köməklik göstərir və göstərəcək.